Esselamu aleyküm ve rahmetullahi ve berekat. Aziz ve değerli Müslüman bazı kardeşlerim, Şeyh'i tanımak ile bağlı 294. videomuzdur. Paylaşmağı, bölüşmeyi yattan çağırmayın. Ne kadar çok insanlar bu hurafatlardan haberdar olsalar, bir o kadar bu molluların yalanlarından, iftiralarından uzak olmuş olalar. Dinleyin değerli Müslümanlar, bu molların danışanını. Allahu Akbar. Yani her defa bu videolara baktıkça, bu videoları hazırladıkça Allah Subhanahu ve Teala həmd edirəm ki Allah Teala bizi haqq olan Allah ve Resulünün buyurduğu təmiz, pak, xurafatlardan uzaq olan dinə, Əhl-i Sünnə və Cəmaat salih sələflərin yoluna yönəldir. Allah sonsuz sayıd həmd sənalar olsun. Vallahi ki gecə və gündüz Allah həmd etsək də azdır. Dinləyə dəyərim sənalar. انك تصلي صلاه الاقتباس بفاطمه الزهراء وتسجد وتقول يا مولاتي يا فاطمه اغيثيني. الله اكبر. Yani insanlara tövhidin nə olduğunu başa salır bu. Tövhid nə deməkdir? Söyləyir ki, səcdəyə qapanaraq min dəfə ya Zəhra, ya Zəhra nə etmək? Dua edərək ona yardıma gəlməsini, ondan kömək diləməsidir tövhid. 100 mərrə hada təvhid, 100 mərrə hada təvhid. Tövhiddir budur deyir. Bu insanlar, yəni biz bundan öncəki videolarımızda da yəni söyləmişik ki, bu insanlar tövhidin nə olduğunu bilmirlər. Yəni tövhid kəlməsinin nə olduğunu bunlar anlamırlar. Tövhid vahid sözündəndir. Yəni Allah Subhanahu ve Taala'nı ibadətlərdə, əmrlərində, yaratmasında, hər bir şeyində təkləşdirməkdir. İnsan səcdəyə getdiyi zaman ya Zəhra, ya Hüseyn, ləbbeyk Hüseyn deməkdənsə ya Allah deməlidir. Ya Rahman deməlidir. Ya Rahim deməlidir. Ya Əl-Ğafur, Əl-Ğaffar deməlidir. Çünki səcdə qulun Allah-u Teala ən yaxın olan vaxtıdır. Səcdə qul ilə Rəbbinin səcdəyə gedərək Allahdan istədiyi ən gözəl məqamdır, ən gözəl yerdir. Və həmin o yerdə də bunların tövhidi insanları ya Zəhra deməyə çağırır. Amma həqiqi İslam, Allah və Rasulunun bizə öyrətdiyi İslam səcdəyə gedərək ya Allah deməyi bizə əmr edir. Allahu Akbar. İzə məz qul ya Fatıma əqisini, mə əndək tövhid və lə tərif mənər tövhid. Yəni, deyil ki, əgər səndir bunu etməsən, ya sən tövhidin nə olduğunu, tövhidin nə məna daşıdığını bilmirsəndir. Allahu Akbar. Paylaşmağı, bölüşməyi yaddan çıxarmayın, deyərli müsəlmanlar.